İlham Əliyev milli qəhrəmana dönür. Bəli. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Azərbaycan ordusunun Şuşa'nı azad etdiyini bəyan elədi. Bu müharibənin əsas həll edici anıdır. İkinci Qarabağ müharibəsinin Azərbaycanın tam qələbəsi ilə başa çatdığını deyə bilərik. Şuşa Dırnaqalazı dağlı Qarabağ Respublikasının paytaxtı Xancəndiyinə Ermənistan ərazisi arasında yerləşir. Hal-hazırda Şimal yolu Xancəndi qaçqınları ilə tıxanmış vəziyyətdədir. Azərbaycan ordusu qaçqınlara qarşı heç bir təcavüz göstərmir. Axaraz xəbər verir ki, bu sözləri Rusiyalı politoloq, siyasi araşdırmalar mərkəzinin direktoru Sergey Markov bildirib. Hazırda Ermənistanın müharibəni dayandırması üçün bir şansı var. Paşinyan tezliklə mühasirəyə alınacaq bütün Ermənistan ordusunun Dağlıq Qarabağdan çıxarılması üçün bir əmr verərsə, hərbi əməliyyatlar dayanacaq və sülh danışıqları başlayacaq. Əks təqdirdə müharibə baş nazirlərin qorxusundan xəyanət eləyən, müasiriyə düşmüş Erməni qoşunlarının məhbi prosesinə çevrilə bilər. Müharibəni heç kim istəmir. Azərbaycan prezidenti İlham Əliyev dəfələrlən Ermənlərə heç bir təhdid olmadan Azərbaycan ərazisində təhlükəsiz şəkildə qala biləcəyini bildirib. Azərbaycan ideologiyası multikulturalizm olan və hazırda 30 minə yaxın Ermənnin yaşadığı müasir, çoxmillətli, tolerant bir ölkədir. Bütün xalqlar güclü bir dövlətin himayəsindədir. İtaliyada və digər ölkələrdə Cənubi Tirolda olduğu kimi, dağlıq Qarabağ Ermənləri mədəni müxtariyyətlə təmin olunacaq şəhərlərində dinc şəkildə ibadət edə biləcəklər. Dağlı Qarabağdakı müharibə onsuz da tezliklə sona çatacaq. Yaxın gələcəkdə Azərbaycanın bütün Dağlı Qarabağ ərazisindəki suverenliyini tamamilə bərpa edəcəyi artıq həmişə aydındır. İlham Əliyev Dağlı Qarabağın azad edicisi kimi Azərbaycan üçün milli qəhrəmana dönür. Azərbaycan tam qələbənin bir addımlığındadır. Marko bildirib.